Salam, xəbərlərə baxırsınız. Avropa İnsan Hüquqları Məhkəməsi Nidaçı İlkin Rüstəmzadə barəsində qərar verib. Məhkəmə İlkin Rüstəmzadənin şikayətini təmin edib. Avropa İnsan Hüquqları Məhkəməsi martın 7-sində 2013-cü ildə 8 il azadlıqdan məhrum edilən İlkin Rüstəmzadə haqqda qərarını elan edib. Bu barədə vəkil Fariz Namazlı məlumat yayıb. Vəkil bildirib ki, məhkəmə 2013-cü ildə açılan cinayət işi çərçivəsində barəsində seçilən həbs qətimkan tədbirini və həbsdə saxlama müddətinin uzadılmasından verdiyi şikayət üzrə qərarını elan edib. Məhkəmə hesab edib ki, İlkin Rüstəmzadənin həbsi üçün əsaslı şübhə mövcud olmayıb. Konvensiyanın 5.1-ci maddəsinin pozuntusu tanınıb, mənəvi zərərə görə 20.000 avro, məhkəmə xərclərinə görə 2.500 avro kompensasiya müəyyən edilib. İlkin Rüstəmzadə 2013-cü ildə həbs olunub. Məhkəmə onu ictimai qaydanı pozmaqda və kütləvi ixtişaşlarda təqsirli bilərək 8 il azadlıqdan məhrum edib. Avropa İnsan Hüquqları Məhkəməsi keçmiş deputat biznesmen Hüseyn Abdullayevin ona qarşı birinci cinayət işi üzrə şikayətini də təmin edib. Avropa İnsan Hüquqları Məhkəməsinin məlumatında deyilir ki, Hüseyn Abdullayev 2007-ci ilin martında parlamentin digər deputatı Fəzal Ağamalı ilə dava edib, sonuncu prokurorluğa şikayət edib. Hüseyn Abdullayev cinayət məsuliyyətinə cəlb olunub və həmin ilin mayında cinayət məsuliyyətinə cəlb edilib. 2007-ci ilin avqustunda Apellyasiya Məhkəməsi video qeydlərin yoxlanması barədə vəsadəti rədd edərək onun barəsində ittiham hökmünü qüvvədə saxlayıb. Kassasiya şikayəti də nəticə verməyib. Hüseyn Abdullayev 3-cü maddə ilə hüquqlarının pozulmasından şikayət edib. O, həmçinin 6-cı maddə ilə hüquqlarının pozulduğunu hesab edir. Onun fikrincə, məhkəmələr video sübutları araşdırmayıb və qanunvericiliyi öz başına tətbiq ediblər. O, 3, 5, 6, 9 və 10-cu maddələr və ölkəni tərk etmək hüququnun məhdudlaşdırılması ilə bağlı şikayətlər irəli sürüb. Lakin Avropa İnsan Hüquqları Məhkəməsi Hüseyn Abdullayevin ancaq 6-cı maddə ilə hüquqlarının pozulduğunu tanıyıb və ona 2500 avro kompensasiya ödənilməsi barədə qərar çıxarıb. Prezident İlham Əliyev Şamaxı, İsmayıllı və Ağsu rayonlarında baş vermiş təbii fəlakətin nəticələrinin aradan qaldırılması işlərinin davam etdirilməsi ilə bağlı əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Prezident İlham Əliyev Şamaxı, İsmayıllı və Ağsu rayonlarında baş vermiş təbii fəlakətin nəticələrinin aradan qaldırılması işlərinin davam etdirilməsi ilə bağlı əlavə tədbirlər haqqında sərəncam imzalayıb. Dövlət başçısı baş vermiş zəzərlər nəticəsində Şamaxı, İsmayıllı və Ağsu rayonlarında yaşayış evlərinə, sosial və infrastruktur obyektlərinə dəymiş ziyanın aradan qaldırılması işlərinin davam etdirilməsi üçün Azərbaycan Respublikasının 2019-cu il dövlət büdcəsində nəzərdə tutulmuş Azərbaycan Respublikası Prezidentinin ehtiyat fondundan cəmi 11 milyon manat, o cümlədən yaşayış evlərinin sosial və infrastruktur obyektlərinin tikintisi və onlarda bərpa gücləndirmə işlərinin davam etdirilməsi üçün Azərbaycan Respublikasının Fövqəladə Hallar Nazirliyinə 5 milyon manat, yaşayış evlərinin təmiri üçün Şamaxı, İsmayıllı və Ağsu rayon icra hakimiyyətlərinin hər birinə 2 milyon manat pul ayırıb. Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı yeni səfiri Earl Litzenberger bugün Bakıya gələcək. ABŞ-ın Azərbaycandakı yeni səfiri Earl Litzenberger bugün Bakıya gələcək. Amerikalı diplomat ehtimadnaməsini Prezident İlham Əliyevə təqdim edib vəzifəsinin icrasına başlayacaq. Xatırladaq ki, ötən gün Dövlət Departamentində Earl Litzenbergerin and içmə mərasimi keçirilib. Səfir Earl Litzenbergerin sələfi Robert Sekuta Azərbaycandakı diplomatik missiyasını ötən il mart ayında başa vurub. Azərbaycan Respublikası Prezidenti yanında əf məsələləri üzrə komissiyanın iclasları başa çatıb. Azərbaycan Respublikasının Prezidenti yanında əf məsələləri komissiyasının iclasları başa çatıb. Komitə üzvləri 900-ə yaxın müraciətə baxıb, əf siyahısı Prezident İlham Əliyevə təqdim olunacaq. Qeyd edək ki, dövlət başçısının Novruz bayramı ərəfəsində əf sərəncamı imzalayacağı gözlənilir. Əflə bağlı təkliflərimi yalnız bayramdan bayrama vermirəm. Bu sözləri Ombudsman Elmira Süleymanova deyib. O bildirib ki, hər ay cəza çəkmə müəssisələrinə baş çəkir. Əflə bağlı təkliflərim bayramdan bayrama olmur. Bunu Ombudsman Elmira Süleymanova deyib. O bildirib ki, hər ayın sonu cəza çəkmə müəssisələrinə baş çəkir. Cəza çəkmə müəssisələrindən məhkumların ailələrindən gələn bütün təklifləri yekunlaşdırıb, hər ayın sonunda əf məsələləri üzrə komissiyaya göndərirəm. Ombudsmana gələn müraciətlər aylarla, illərlə saxlanılmır, deyə Elmira Süleymanova bildirib.
O deyib ki, əflə bağlı işlər o qədər də asan deyil. Elə adam var ki, səhvə yol verir və düşüncəsi çatmır ki, gördüyü işin sonu nə ola bilər. Cəza çəkmə müəssisəsində məhkumlarla görüşümdə deyirəm ki, dərd sizin dərdiniz deyil, gündə 4 dəfə yeyib içirsiniz. Əsas ailə üzvləriniz çətinlik çəkirlər, nəinki maddi cəhətdən, eyni zamanda oğlanlar atasız, natamam ailələrdə böyüyürlər, deyə Elmira Süleymanlı qeyd edib. Bakı Şəhər Baş Polis İdarəsi martın 8-də Bakıda 8 marş zorakılığa qarşı get devizi altında aksiya keçirmək istəyən feministlərə xəbərdarlıq edib. Bakı Şəhər Baş Polis İdarəsindən bildirilib ki, sosial şəbəkələrdə az sayılı üzvləri olan özlərini feminist qadınlardan ibarət təşəbbüs qrupu adlandıran qrup 8 marş zorakılığa qarşı get eventi yaradıb, paytaxt ərazisində 8 marş yürüşü keçirmək barədə çağırışlar ediblər. Azərbaycan Respublikasının sərbəst toplaşmaq azadlığı haqqında qanunun tələblərinə görə kütləvi aksiyaların keçirilməsi üçün təşkilatçılar müvafiq icazə alınması ilə bağlı məsələlərin razılaşdırılması üçün Bakı Şəhər İcra Hakimiyyətinə qanunvericiliklə nəzərdə tutulmuş qaydada müraciət etməlidirlər. Bakı Şəhər İcra Hakimiyyəti ilə razılaşdırılmayan hər hansı kütləvi aksiyanın təşkili və keçirilməsi hüquq pozuntusu olmaqla müvafiq məsuliyyət yaradır. Paytaxt ərazisində razılaşma olmadan hər hansı kütləvi aksiyanın keçirilməsi yol verilməzdir və polis tərəfindən qarşısı alınacaqdır. Qeyd edək ki, Facebook və Instagram sosial şəbəkələrində martın 8-də Bakıda 8 marş zorakılığa qarşı get devizi altında aksiyaya çağırışlar yayılıb. Özlərini feminist kimi təqdim edən Gülnarə Mehdiyeva və Nisə Hacıyeva event yaradaraq qadınları həmin aksiyaya dəvət ediblər. Xətai rayon məhkəməsi AXCP üzvü Nicat Abdullazadə haqda 15 sutka inzibati cəza verilməsi ilə bağlı qərar verib. Bu haqda partiyadan məlumat veriblər. Xətai rayon məhkəməsi martın 6-da AXCP üzvü Nicat Abdullazadə haqda 15 sutka inzibati cəza verilməsi ilə bağlı qərar verib. Məlumatı AXCP rəyasət heyətinin üzvü İlham Hüseyn verib. O deyib ki, Nicat Abdullazadəni xəstəxanada olan cəbhəçi Xəlil Hüseyni ziyarət edərkən saxlayıblar. Ona inzibati xətalar məcəlləsinin 531.1-ci maddəsi ilə ittiham irəli sürülüb. Bugünlük və bu saatlıq bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.